31 oktyabrda Sabunçu rayon məhkəməsində ilahiyyatçı Talib Bağırzadənin məhkəməsi keçirilib. O məhkəmədə vəkillərinin imtina etdiyini deyib. Talib Bağırzadə əvvəl bunu buyurdu ki, biz öz vəkilimizin bütün hüquqlarını məhdudlaşdırmağa haqqımız çatır. Ona görə də biz istəmirik ki, vəkillər gəlsin, indi bura iştirak etsin. Neçə məhkəmədir ki, proseslər keçir, heç bir vəsadətlər qəbul olunmur. Ona görə də biz özümüz razılaşmışıq ki, vəkillər gəlməsin. Məhkəmədə jurnalistlər sala daxil olsalar da, çəkiliş aparmağa icazə verilməyib. Zatali özü buyurdu ki, buradakı cinayətkarlar buradadır və əli ilə də işarə eləyəndə həmən şəxs istədi hacıya nəsə sözcüsün dalınca da hakimə buyurdu ki, sizlərdə burada məhkəmədə supermarketdir, siz buranın işçilərisiniz, səbəbkarı da budur ki, siz burada rüşvət alırsınız. Yəni bu məhkəmə prosesləridir. Hüquq müdafiəçisi Elşən Həsənov məhkəməyə gələn 3 nəfərin saxlanıldığını deyib. Əvvəldən danışmışdı. Polisin rəisi ilə də, məhkəmənin sədri ilə də danışmışdı ki, normal sivil formada qayda qanuna uyğun keçəcəyik. Biz tərəfdən bir dənə qanun pozuldu. Biz tərəfdən mən deyəndə ki, məhkəmə gələn tərəfdir. Amma yenə də bu müdafilələr, bu qadağalar zaten. Bizdə məlumat var ki, kənardan 3 nəfər adamı aparıblar məhkəməyə gələnlər. Belə incident olmuyor, yol vermiyor bizim uşaqlar. Amma buna normal məhkəmə prosesi deməkdir. Talib Bağırzadənin vəkilləri prosesə qatılmadığına görə məhkəmə növbəti günə təxirə salınıb. Bugün həm də jurnalist, azadxəbər.net saytının baş redaktoru Nicat Əliyev və daha 9 nəfərin işi üzrə məhkəmə prosesi keçirilib. Prokuror jurnalistə 10 il həbs cəzası istəyib. Düzdür, dövlət damcısı dedi ki, o orta həddə cəza istəyir. Amma bu orta həddə yox, cəzalar çox yüksək həddə oldu. Məsələn, Nicat Əliyevə 10 il müddətinə azadlıqdan məhrum etmə cəzası oldu. Daha 2 nəfərə 10 il müddətinə. Başqalarına da 9 il, 8 il, yalnız bir nəfərə 5 il müddətinə cəza təyin oldu. Yəni cəzalar 5, 6, 7, 8, 9 və 3 nəfərə də 10 il müddət təşkil elədi. Biz müdafiə tərəfi olaraq təbii ki, bunu qanunsuz və əsasız hesab edirik. Vəkil hesab edir ki, hakim Eurovision ərəfəsində gey parada qarşı çıxan dindarların cəzasını ən yaxşı halda 1 il azaldacaq. Bu insanların yeganə, belə deyək də, dırnaqarası təqsiri ondan ibarətdir ki, onlar, yəni birisi də bunlar da dindar insanlardır və Eurovision ərəfəsində Bakıda gey parad keçirilməsini istəməyiblər.